Salam, hər vaxtınız xeyir olsun. Həyət evi satılır Gəncə şəhərində, Avtozavodda. Binaların üst tərəfində 4 sotda tikilibdir, sənət sərəncam layihə. Ev kürsülüdür, bir böyük zal, mətbəx, 4 otaq, hamam tualetdən ibarətdir, əlavə bir zalı da var. Ev təmirlidir, gördüyünüz kimi. Qiyməti 90 min manat, qiymətdə cüzi razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055-365-61-63 Səhifəmizdə takib etməyi unutmayın.